Dilberim saldı nezerden nece bir yavne beni etti bir yavne bütün ömre ve devravne beni görün ey yar felek kamına çatmasın hiç. Çünkü həsrət o qoyub dünyada canavna məni bu fələk mən kimi bir talihi şam tapmadım imtihan etmək üçün saldı bu icravne məni. Keçdi gün, keçdi cavanlığım, aydın qərə baxdım, amma o yetməyə qoymadı bir dilbərim. Xəndavne məni, ayman aydın. Ay bedavud ayı, aman aman ölüyüm ayda Çəmənlər ki nəhayət solacaqmış ya Rəbb nə üçün saldın axır səhni gülüstan əmənim. İndi ki sevgilimin mehri vəfası yox imiş, mən öləndən sonra nə faydası var ana mənim. Saldı əldən bu yazıq heyranı yar həsrəti, o sitəmkar necə gör eylədi divana məni, ay aman ayda, ay bedav yad aman, aman emav yav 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 bedad emav nayav eyday aman av yav yav ay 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 dav yad emav. Thank you.
olmasa mən neyniyə bilirəm? Bir ahiray baxışlı gözələ çoxdan əsirəm. Ahımla şikar olmasa mən neyniyə bilirəm? Meyhanede hem de mene mey cami elimde
Aman aman!